Japonya'da baş vermiş 7,6 bal gücündə zəlzələdən sonra yeraltı təkanlar davam edir. Son olarak ölkə ərazisində 5 baldan yuxarı yeni titrəyişlər olub. Bunun fonunda zəlzələ qurbanlarının da sayı artmaqdadır. Belə ki, xilas edicilər sözün əsl mənasında zəlzələnin fəsadları ilə mübarizə aparırlar. Yaponiyada dağıntılara, tələfata səbəb olan zəlzələnin fəsadlarının aradan qaldırılması davam edir. 7,6 bal gücündə yeraltı təkanlar nəticəsində tələfat sayı artmaqdadır. Xeyli insanın da yaralı olduğu bildirilir. Son məlumata görə ölkə ərazisində 5,5 bal gücündə yeni yeraltı təkanlar qeydə alınıb. Əsas məsələ təbii fəlakətin fəsadlarının aradan qaldırılmasıdır. 200-dən çox bina dağılıb, yollar sıradan çıxıb, metro stansiyaları zərər görüb. Yeraltı təkanların fəsadlarının aradan qaldırılması və qurbanların axtarışı istiqamətində xilas edicilər sözün əsl mənasında zamanla yarışır. Təxliyə edilən insanlar təşkil edilən xüsusi mərkəzlərə gətirilir. Burada onları qida ilə təmin edirlər. Təbii fəlakətdən zərər görən insanlar isə zəlzələ anını belə xatırlayırlar. Çantalarımızı götürən kimi yer titrəməyə başladı. Güclü silkələndik. Uşaqlara tez çölə çıxın deyib qışqırdım. Ayaqyalın bayraq açdıq. Çölə atılan kimi evimiz uçdu. Həqiqətən necə sağ qaldıq hələ də inana bilmirəm. Anam isə ayaqları pis olduğu üçün lənk hərəkət etdi. Arxaya dönməyə belə vaxtım olmadı. Geriyə baxanda gördüm ki, o artıq dağıntılar altındadır. Mən ancaq öz övladlarıma baxa bildim. Uşaqlarım nənə deyə qışqırdılar. Sarsıntı sakitləşəndə geri getdim. Girişdə kiçik deşikdən anam əlini yerləyirdi. Atam da oradaydı. Beləliklə onları çəkib çıxardıq. Xoşbəxtlikdən onlara zərər gəlməmişdi. İlk dəfə zəlzələ olanda bayıra çıxdım. Hər şey sakitləşdiyi üçün yenidən içəri keçdim. Sonra yenidən zəlzələ baş verdi. Bu dəfə güclü oldu. Sol ayağımda sadəcə bir corab, sağ ayağımda isə heç nə yox idi. Və böyük bir silkələnmə ilə bədənim uçdu və kürəyimi vurdum. Daha sonra məni təxliyə mərkəzinə gətirdilər. Hələ nə qədər insan uçmuş evlərin altındadır. Ümid edirəm ki, xilas edicilər onları tezliklə qurtaracaqlar. Ölkənin baş naziri Fumio Kishida bildirib ki, yaranan böhran vəziyyətinin fəsadlarının aradan qaldırılması istiqamətində xilas edicilərin sayı 2000-ə qədər artırılıb.